Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Prezident İlham Əliyev iyunun 24-də Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Suqovuşanın azad olmasına görə medalı ilə təltif edilməsi haqda sərəncam imzalayıb. Sərəncam əsasən Azərbaycan Respublikasının Suqovuşan kəndinin işğaldan azad olunması uğrunda aparılmış döyüş əməliyyatlarında iştirak edən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 10.647 hərbi qulluqçusu Suqovuşanın azad olunmasına görə medalı ilə təltif edilənlərin biri general-mayor, 11-i polkovnikdir. Milli Məclisin bugün keçirilən iclasında mülki prosessual məcəlləyə dəyişiklik edilib. Belə ki, yeni edilən dəyişikliyə əsasən, məhkəmə açıq-aşkar, əsassız vəsadət və şikayətlər verən, yaxud işə düzgün və tezliklə baxılmasına və onun həll edilməsinə aşkar surətdə maneçilik törədən tərəfi, onun nümayəndəsini və ya vəkilini 500 manata dək cərimə edə biləcək. Layihə əsasən, cərimənin məbləği məhkəmə tərəfindən konkret hallar nəzərə alınmaqla ağlabatan miqdarda müəyyən edilməlidir. Azərbaycan Dünya Bankının təklif etdiyi 95 milyon ABŞ dollarından imtina edib. Sürətli COVID-19 aləti layihəsi adlandırılan güzəşli kredit vəsaitinin cəlb olunmasına Azərbaycan tərəfi maraq göstərsə də, sonradan kreditin ayrılması istiqamətləri, şərtləri və prosedurları Azərbaycan tərəfini qane etməyib. Maliyyə Nazirliyinin mətbuat katibi Mayıs Pirev deyib ki, hazırda Dünya Bankından sözü gedən kreditin alınması gündəm deyil. Əgər Azərbaycan tərəfi kredit təklifini rədd etməsəydi, layihə çərçivəsində atılacaq əsas addımlardan biri əhalinin həssas və az təminatlı təbəqəsinə ailələr və ayrı-ayrı şəxslərə müvəqqəti dəstək vermək və onları ödənişli etməklə bağlı olacaqdır. Burada işsizliyə görə ayrıca 190 manatın ödənilməsi də nəzərdə tutulurdu. Bugün Milli Azadlıq Hərəkatının rəhbərlərindən biri və Azərbaycan Respublikasının ikinci prezidenti Əbülfəz Elçibəyin doğum günüdür. Əbülfəz Elçibəy 1938-ci il iyunun 24-də Ordubad rayonunun Kələki kəndində anadan olub. 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Ərəb Filologiyası şöbəsinə daxil olub. 1962-ci ildə universiteti bitirərək təyinatla SSRİ Hidrolayihə İnstitutunun Bakı şöbəsində tərcüməçi 1963-cü ilin yanvarında Misir Ərəb Respublikasına göndərilən Əbülfəz Elçibəy 1964-cü ilin oktyabrına kimi Asuan bəndinin tikintisində tərcüməçi kimi çalışıb. Xarici cəmiyyətdən dönərək 1965-ci ildə Bakı Dövlət Universitetinin aspiranturasına daxil olub və aspirantura təhsilini 68-ci ildə uğurla tamamlayıb. Əbülfəz Elçibəy 80-ci illərin sonunda Azərbaycanda başlayan Milli Azadlıq Hərəkatının rəhbərlərindən Azərbaycan Xalq Cəbhəsinin qurucularından biri olub. 1992-ci ildə Azərbaycan Respublikasının prezidenti seçilən Elçibəy bir il sonra Gəncə hadisələri ilə əlaqədar paytaxtı tərk edərək Kələki kəndinə gedib. Daha sonra siyasi fəaliyyətini Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri kimi davam etdirib. Əbülfəz Elçibəy 2000-ci il avqustun 22-sində 62 yaşında Türkiyənin Gülhane Hərbi Tibb Akademiyasında vəfat edib. ABŞ-ın eks-prezidenti Donald Trump'ın dönəmində İrana tətbiq olunmuş mindən çox sanksiya aradan qaldırılacaq. Belə ki, Viyanada İranın nüvə proqramı ətrafında aparılan danışıqlar zamanı Trump'ın İrana tətbiq etdiyi sanksiyaların aradan qaldırılması barədə razılıq əldə edilib. İranın prezident administrasiyasının rəhbəri Mahmud Vaezi deyib ki, Trump dövründə İrana qarşı tətbiq edilmiş 1040-a yaxın sanksiya aradan qaldırılacaq. Administrasiya rəsmisinin sözlərinə görə hazırda danışıqlar masasında Trump'ın hakimiyyətindən öncə qüvvəyə minmiş sanksiyaların ləğvi məsələsi müzakirə olunur.
Gürcistan hökuməti vətəndaşlarının 76 milyon lari dəyərində olan cərimələrini siləcək. Bu cərimələr Gürcistanda koronavirus pandemiyası ilə mübarizə tədbirləri çərçivəsində qaydaları pozan şəxslərə tətbiq olunmuşdu. Gürcistan Başnaziri İrakli Qarbaşvili bugün keçirdiyi briefingdə deyib ki, təcrid, karantin və maska taxma qaydalarını pozduqları üçün cərimələnən şəxslər cərməni ödəməkdən azad ediləcəklər. Təşəbbüs artıq parlamentə təqdim olub. Nazirin sözlərinə görə, təşəbbüsə əsasən amnistiya tətbiq ediləcək və 245 mindən çox vətəndaş və 344 hüquqi şəxs həm cinayət məsuliyyətindən, həm də inzibati cərimədən azad ediləcək. Qarbaşvili bu qərarın pandemiyanın yaratdığı ağır sosial-iqtisadi vəziyyəti nəzərə alınaraq verildiyini deyib. Və sonda hava haqqında olan məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 25-də Bakıda və Abşeron yarımadasında hava şəraiti günəşli olacaq. Şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 22-26, gündüz 34-39 dərəcə isti, bəzi yerlərdə 41 dərəcə isti olacaq. Bakıda gecə 24-26, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 757 mm civə sütunu. Nisbi rütubət gecə 55-65, gündüz 35-40% olacaq. Abşeron çimərliklərində şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu Sumqayıt, Nuxanı, Pirşağı, Nardaran, Bilgəh, Zəqulbada 25-26, Türkan, Hövsan, Sahil, Şıxda 26-27 dərəcə isti olacaq. Rayonlarda da hava əsasən yağmursuz keçəcək, səhər bəzi dağlıq ərazilərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 35-40 dərəcə isti. Dağlarda gecə 15-20, gündüz 28-33 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.